Ə, salam dostlar. Bugünkü dərsimiz 1-ci Dünya müharibəsidir. 1-ci Dünya müharibəsi 1914-1918-ci illərdə baş tutub. Antanta ittifaqı ilə Üslü ittifaqı arasında olmuşdur. Xəritədə də 1-ci Dünya müharibəsini görürsüz. Avropa, Avropada 1-ci Dünya müharibəsi. Bənar-bənar iştirak edənlər Antantadır, sar rəngdə olan Üslü ittifaqdır, yaşıl rəngdə olan isə bir tərəf dövlətləridir. Yəni 19-cu müharibəsində e, bir daha də edirəm ki, müharibə Üçlü İttifaq və Antanta arasında olmuşdur. Üçlü İttifaqı 1879-1882-ci illərdə yaranmışdır. Almaniya, Avstriya-Macaristan, İtaliyadan ibarətdir. Antanta İttifaqı 1893-cü ildə, deməli, əsası qoyulub 1907-ci ildə yaranması bitmişdir. Tərkibinə Fransa, İngiltərə, Rusiya daxildir. Para birinci dünya müharibəsinin səbəbi dünyanı yenidən bölüşdürmək dövlətarası ziddiyyətlərdir. Bura qoşulmuş dövlətlərin hər hansının öz niyyəti vardı. Almaniya e, niyyəti nə idi? Böyük Britaniya, Fransa və Rusiyanı zəif etmək, onların müstəmləkələrinin bir hissəsini ələ keçirmək və yeni ərazilər əldə etmək istəyirdi. Avstriya-Macaristan Balkan yarımadasına nüfuzunu atmaq istəyirdi və yeni ərazilər işğal etmək istəyirdi. Antanta ittifaqında isə Böyük Britaniya Almaniyanın zəfətmək, onun müstəmləkələrinin bir hissəsini tutmaq, Osmanlı ilə bölüşdürmək istirdi. Fransa e, 1871-ci ildə itirdiyi Lotarangiə və Ezası e, geri almaq və Rein vilayətinin bir hissəsini tutmaq istirdi. Rusiyada Balkan yarımadasında, Bosniya-Hersegovinə və Boğazlarda öz təhkimatlığını yaratmağa, həm də Almaniyanı iqtisadi cəhətdən zəif etməyə çalışırdı. Bəli, dünya müharibəsinə bəhanə 1914-cü il iyun 28-də Avstriya-Macaristan vəliyyətini serblər öldürürlər. Bununla da 1914-cü ildə Avstriya-Macaristan Serbiya-ya müharibə elan edir. Və yavaş-yavaş digər dövlətlər də müharibəyə qoşulurlar. Bu müharibə Dünya müharibəsi, yəni e, deməli adlanacaq. Deməli, daha sonra Almaniya e, Serbiya-nı müdafiə edən Rusiyaya müharibə eləyir. 1914-də Fransa müharibə edən Almaniyaya Belçikaya qoşun göndərir. Almaniya Belçikaya qoşun yer edib deyər. İngiltərə Almaniyaya müharibə edir. 1914-də Yaponiya Antanta tərəfindən Almaniya müharibə edib və onun uzaq şərqdəki e, torpaqlarını tutmaq istəyirdi, Çini itaat altına almaq istəyirdi. 1914-ün payızında Osmanlı da Üçlü İttifaq tərəfindən müharibəyə qoşulur. Və buna görə də Rusiyanın bir tərəfə Fransa, Osmanlı ilə müharibəyə girirlər. Bəli, 1905-ci müharibəsi dörd cəbhədə aparılıbdır. Qərb cəbhəsi, Şərq cəbhəsi, Balkan cəbhəsi və də Qafqaz cəbhəsi. Əsasən Qafqaz cəbhəsində Rusiya Osmanlı ilə savaşıbdır. Bəli, 1905-ci ildə Almaniya da Şlifen tərəfindən hazırlanmış İldırım sürətli müharibəyə görə Almanlar Lüksemburq və Breskadan keçib Fransanı tutmaq istəyirdilər. Fətaxdan sonra Rusiyanın tağmadağın eləməyə istədilər. Bu minvalla Alman ordusu 1914-cü ilin avqustunda Lüksemburq və Beluska-dan keçərək şimalı Fransaya daxil oldular və o dövrdəki e, Fransanın e, deməli 3-cü respublikasının e, hökuməti e, Parisə təcrid edildilər. Bəli. E, 1914-cü ilin sentyabrında Marna döyüşündə Almanların ildırım sürəti müharibə planı quca çıxır, Almanlar məğlub oldular. Bunla da Almaniya Qərb və Şaqq zəfəsində müharibə aparmaq məsuliyyətinə qalır. Eyni ildə 1914-cü ildə Tayan döyüşündə ruslar məğlub olur. 1914-də Mazur gölündə yenə ruslar məğlub olur. 1914-də Qalisiya döyüşündə Avstriya məğlub oldu və 1914-ün dekabrı, 15-in yanvarında qısaqalmış əməliyyat nəticəsində Osmanlı məğlub oldu Rusiyaya. Qeyd edirəm ki, hadisələri ilir -il yığmışam. Bu səhifə 1914-dür, növbəti növbəti 15-də, növbəti 16-dır bu şəkildə yığmışam dəstləri. Bəli, 1915-ci ildə Almaniya və onun müttəfiqləri Rusiyanı tez məğlub edib müharibədən çıxarmaq istəyirdilər. Hətta Karlitsa döyüşündə 1915-ci ildə Rusiyanı məğlub edirlər. Lakin Rusiya məğlub olsa da müharibədən çıxmır. Bəli, 1915-ci ildə Almaniya ilk dəfə olaraq qərb cərhəfsində İngiltərəyə qarşı sualtı qayıqlardan istifadə eləmişdir. Eyni ildə yenə Almaniya Belçika ərazisində zəhərli xlor qazından istifadə edib. Bəli, 1915-ci ildə Antanta İtaliya ilə gizli razlaşma əldə edib, onu Antantaya qoşurlar. Bəli, İtaliya Üçlü ittifaqdan çıxıb Antantaya qoşulur. 1915-ci ildə Üçlü ittifaqı isə Bolqarıstanı özlərinə çəkib, onlar 4də ittifaqı Bəli, opsiya məsəhsən Almaniya, Osmanlı və Bolqarıstan. 4 tərəfdaş. Bəli. E, deməli, e, Antanta dövlətləri Osmanlını məhv etmək və Rusiyaya yardım göstərmək üçün 1915-ci ildə Çanaqala döyüşünə gedirlər, lakin burada İngilis-Fransız qoşunlarına məğlub olur. Osmanlı qələbə qalır. 1915-ci ildə Ermənlilər Van-da qiyam qaldırıb e, dins türk və müsəlman əhalini kütləvi qırmağa başlayırlar. Onca 1915-in mayında Osmanlı hökuməti, e, deməli, cəfə bölgəsində yaşayan erməniləri müvəqqəti köçürmək haqqında fərman verirlər, qanun verir hökumət. Bəli, 1916-cı ildə Verdun döyüşü var və bu Verdun döyüşündə deməli, Fransa ilə Almaniya savaşmışdır. 1916-cı ildə Somma döyüşü var. Bu, e, deməli, nə, e, döyüşü var. E, bu döyüşdə İngilis və fransızlar ilk dəfə tanklardan istifadə ediliblər. 1916-cı ildə Jutland dəniz döyüşü var. Burada ingislərlə Alman hərbi donanması arasında baş vermişdir. Sonra elə bu ildə ruslar Əzmur və Trazon ələ keçiriblər. Sonra ah Antanta tərəfindən müharibəyə qoşulan Rumun ordusu Avstriya, Alman və Bolqaqo qücləri tərəfindən məğlubiyyətə uğradı. Sonra 1916-cı ildə ingislərlər E, demə İraqın e, deməli İraqi tutmaq istəyirdilər neftə görə lakin türk qoşunları Qutla marağdə 1916-cı ildə yəni bu döyüşdə e, ingisləri məğlub eləyib və ordakı ingiləs qoşununu təslim alıblar 1917-ci ildə ABŞ bir tərəfdən imtina elir, Almaniya müharibə elir. Bəli, artıq ABŞ da müharibəyə qoşulmuş olur, gecdə olsa 1917-ci ilin fevralında Rusiyada inqilab baş verir, monarxiya devrilir, respublika yaradılır. 1917-nin oktyabrında bolşeviklər dövlət çevrilş edib Rusiyada hakimiyyəti ələ aldılar. 1917-nin oktyabrında Koperativ döyüşündə Almaniya və Avstriya-Macaristan İtaliyaya məğlub edirlər. Bəli, 1918-ci ildə artıq e, dövlətlər müharibəni tərk edirlər. 1918-in martın 3-də Almaniya ilə Brestovskiy sülhün imzalanması Rusiya müharibədən çıxır. 1918-ci ilin mayında Rumuniya müharibədən çıxır. Qeyd edim ki, Rumuniya e, döyüşürdü e, Antanta tərəfindən, Rusiya da həmçinin döyüşürdü e, Antanta tərəfindən. 1918-ci ilin sentyabrında Dörd tərəf ittifaqından döyüşən Bolqarıstan təslim olub çıxır. 1918-ci ilin oktyabrın 30-nda Mudros başlığı ilə Dörd tərəf ittifaqı tərəfindən döyüşən Osmanlı da təhcir edir müharibəni təslim olur. E, niyə Osmanlı təslim olmuşdu? Çünki Fələstin və Suriyada e, məğlub olmuşdu ona görə. 1918 noyabrın 3-ündə Dörd tərəf ittifaqının nümayəndəsi olan Avstriya-Macaristanla müharibədən çıxır, qalır Almaniya. Almaniyada Rusiyada olduğu kimi inqilab baş verir. E, 1871-də qurulmuş imperiya ləğv olur və Almaniya olur respublika. Və həmin respublika 1918 noyabrın 11-də Kompien barışıqını imzalayır. Bununla da Dördlü İttifaqın üzvü olan Almaniya e, müharibəni tərk edir, sülh imzalanır. Və Birinci Dünya müharibəsi bitir. Bəli, müharibədə deməli Antanta qələbə qazandırır, Dördlü İttifaq məğlub oldu. E, müharibə əzində və müharibədən sonra Almaniya, Avstriya-Macaristan, Osmanlı və Rusiya İmperiyası dağıldı. Qeyd edeyim ki, Almaniya və Rusiya müharibə gedə-gedə Avstriya-Macaristanı, Osmanlı isə müharibədən sonra ə, dağıldılar. Bəli, burada qazanan ABŞ oldu. O, İngiltərə, Fransa, Rusiya, İtaliya kredit verdi və dünya xəzinəçarı oldu. Yaponiya da müharibədən uğurla çıxdı. O, sakit okeandakı Alman müstəmləkəyini ələ keçirdi, Çində öz nüfuzunu xeyli möhkəmləndirdi və onu qeyd eləyim ki, 1-ci dünya müharibəsi dünya müstəmləkə sisteminin böhranının başlanğıcını qoydu. Belə, bu dərsimiz bitdi. E, dərsi xoşladınızsa, kanalıma abunə olun bu tipli videoların gəlməsi üçün və dərsə bəyəndisə videonu da bəyənməyi unutmayın.